Salam hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Mərkəzi xətt verilişinin növbəti buraxılış efirdədir və bugün biz yenə də Azərbaycan futbolunda son günlərdə baş verən əsas hadisələrdən və qarşıda gözlənilən maraqlı məqamlardan danışacağıq. Əlbəttə ki, bugünlərdə futbol klublarımızın başı əsasən təlim məşq toplanışlarına, eyni zamanda yeni transferlərə qarşı və yəni heyəti formalaşdırmağa çalışırlar. Bəzi rəsmiləşmiş transferlər var. Zirək klubu artıq ilk yoxlama oyunu keçirir. Bəzi klublarımız ümumiyyətlə Türkiyədə təlim məşq toplanışında, eyni zamanda elə paytaxtda hazırlığını davam etdirən komandalarımız rəqib tapmaqda müəyyən çətinliklər çəkirlər və təbii ki, Mahir Emreli ilə bağlı o mövzu qalmaqal hələ də davam etməkdədir. Nələr baş verə bilər, nə olmalıdır? Təbii ki, bütün bunları biz müzakirə edəcəyik. Studiyamın qonağı daimi ekspertimiz beynəlxalq dərəcəli hakim Xəqani Məmmədovdur. Xəqani müəllim, xoş gördük. Xoş gördük. Bir neçə gün bundan əvvəl Sumqayıt Futbol Klubunun keçmiş baş məşqçisi Ayxan Abbasov da studiyadaydı və bəzi məqamlardan, klubların hazırlıq planlarından və mövsümü necə keçirlər bu barədə danışdı. Və son bir neçə gündə bəzi yeni məlumatlar da təbii ki var və bunları müzakirə edəcək. Ümumiyyətlə, sizin ən çox diqqətinizi cəlb edən nədir son 2-3 gün ərzində? Ümumiyyətlə, bu elə bir periyoddur ki, yəni bu transfer məsələləri indi gündəlik təbii ki, zəbd edilir. Komandalarımızın Antalya yollanması və artıq hətta Zirənin oyun keçirməsi, sonra qeyd etdiyiniz kimi Mahir Əmirəli ətrafında yaranan qalma-qal, Araz Abdullayevin vətənə qayıtması, bir çox hadisələr təbii ki, hər gün yeni nəsə eşidirik, rəsmiləşən transferlər, şayələr, gəzən transferlər, məsələn, Çiqrinski kimi bir futbolçunu güya sabaha məsləhət tövsiyə eləyənlər də var. Düzdür, təcrübəli futbolçudur, amma artıq yaş o yaş deyil. Yəni, hadisələr çoxdur. Başlayaq elə Mahir Əmirəli hadisəsindən, çünki son vaxtlar gündəmi demək olar ki, zəbd edib Azərbaycan futbolunda daha çox danışılır. Hətta vəkillər bu prosesə qoşulub və bəzi maraqlı məqamlar ortaya çıxıb. Sizcə nə baş verir burada? Ümumiyyətlə, bu çox təəssüf doğrucu bir hadisədir Mahir Əmirəlinin ətrafında baş verən qalma-qal. Çünki son vaxtlarda bəlkə də elə bir-iki futbolçulardan biri idi ki, Avropa klublarının birinə keçirdi, baş tutdu. Amma əslində, tam səmimi deyirəm ki, elə mən verişlərin birində də bir neçə ay bundan qabaq demişdim ki, mən inanmıram ki, Mahir Əmirəli Legiyada yerini möhkəmləndirə bilsin. Bilirsiniz, son vaxtlardakı özündən razılıq əlamətləri Mahirdə olan bu əlamətlər özünü elə orada da göstərməyə başladı və hətta verdiyim müsahibələrdə də əgər bir futbolçu öz keçmiş məşqçilərini belə tanımaq belə istəmirsə, yəni yadızadırsa, o Polşa mətbuatına belə bir müsahibə vermiş ki, mən Polşada başlasaydım futbol oynamağa, yəqin ki, daha yaxşı oynaya bilərdim. Yəni, onu yetişdirən, hazırlayan başı komandasından heç kimin adını çəkməməsi, sanki heç belə bir şey olmamış kimi davranması çox təəssüf edici bir hadisə idi və sadəcə olaraq o bu xasiyyətini Qarabağda da davam etdirirdi. Sadəcə olaraq Qurban Qurbanov onun nazını çəkərək, yəni mətbuatda ona qarşı bildirilən iradları öz üzərinə götürürdü həmişə və ona inandığını bildirirdi. Mahir də belə deyim ki, bundan dərs çıxartmırdı. Və Polşa həyatında artıq bu son vaxtlarda onda bir şovmenlik əlaməti başladı görsənməyə. Öz ilk agentindən imtina etməsi, başqa bir vəkillə, hansı ki, orada elə qalma-qallar yaratmaqla məşğuldur vəkili. Yəni, onun ətrafında baş verənlər hələ sona yetməyib və bilinmir ki, nə baş verəcək. Artıq Polşalı futbolçular, onun komanda yoldaşları onun Polşaya yox, başqa bir ölkəyə getməyini də məsləhət görürlər. Çünki Legiyada yox, Vislada və yaxud da ki, Lexdə oynasa belə Legiyanın fanatlarının ona qarşı olan qəzəbi təbii ki, daha da artacaq. Məsləhət görürlər ki, başqa bir ölkəyə getsin. Yəni, bilinmir hələ nə olacaq, amma yenə deyirəm, çox təəssüf eləyir. Mahirlə belə bir hadisələr yaşanır. Yəni,
ilk futbolçumuzdur ki, bak, Avropanın mərkəzində olan ölkələrdən birində... Bazar keçilərdə müəyyən ümid yaranmışdı ki, Mahir Əmirəli bir qədər deyil əli gedir. Bir qədər əli gedəcək, nəhəng dövlətlərin komandaları, hətta şairlər də var idi ki, onu Almanya keçə bilər və yaxud da ki, başqa bir ölkəyə keçə bilər. Düzdür, orada bir uğurlu başladı Mahir. Amma onun yadda qalan iki oyunu, iki qolu daha çox yadda qaldı. Yəni, Leicester-lə, Avroliqada Leicester-lə Napolinin qapılarını vurduğu qollar və s. Ondan başqa Mahir heç nəyini yadda qalmırdı. Mən açıq deyim ki, Polşa çempionatının bir çox oyunlarını elə Mahirə görə izləyirdim. Bilirsiniz, Avropada bir gün meydanda qaçmaq lazımdır, işləmək lazımdır. Mahir dollar yoxdur. Mahir sanki meydanda piyada gəzirdi. O, yaxşı onun qol duyumu vardı deyə, ondan istifadə edib o qolları vururdu. Sanki elə bir mövqə seçirdi ki, top onu tapırdı. Və o da qollarını vururdu. Amma işləmək, mübarizə aparmaq onda yoxdur. Avropada da bugün onsuz mümkün deyil ki, nəsə eləyə biləsən. Xəqəli mənim, ümumiyyətlə, gedişat sizcə nəyə göstərir? Çünki sanki indiki vəziyyətdə Mahir Əmirəlinin Legiyanı tərk etmək məsələsi hələ də davam edir. Legiya klubu məhkəməyə qazanacaq, ümumiyyətlə, futbolçunu cəzalandıracaq və indiki halda Mahir Əmirəlinin Avropanın başqa, yəni başqa bir xarici kluba keçmək ehtimalı da düşünəm o qədər çox da istəyir. Gəlmək ki, sanki Mahir Əmirəlinin yolu yenə Qarabağa qayıdır. Mənə elə gəlir ki, Mahir bir müddət futbolsuz qalacaq. Hətta. Yəni, bu qalma-qal başa çatanacaq. Çünki Legiyada bugünlərdə onlar da bir bəyanat verdilər. O, Legiyanın futbolçusudur, Legiya məxsus futbolçudur. Mahir də ora qayıtmaq istəmir. Yəni, bu proses uzun çəkəcək və bir müddət Mahir futbolsuz qalacaq. Burada da uzanacaq Azərbaycan yoluna komandası. Sizcə, niyə Legiya daha qətiyyətli addım atmır? Yəni, futbolçu ilə müqabiləsi var, ona məxsusdur və biz Avropanın o böyük klublarında hətta görüb, bu yaxında belə bir hadisə yaşandı. Məsələn, Chelsea-da Lukaku kluba qarşı bəzi ifadələr işlətdi və Inter-də daha xoşbəxt olduğunu, burada məşqçinin taktikasını bəyənmədiyini qeyd etdi. Amma klub onu cəzalandırdı və üzr də istətdi. Çox güman ki, elə Mahirlə də bu baş verəcək. Yəni, burada Legiya onu almamış ki, elə öz heyətində saxlasın daim. Legionu almışdı ki, bir müddətdən sonra onu daha samballı, səviyyəli klublara, başqa ölkələrə daha yaxşı qiymətə sata bilsin. Və son vaxtlarda fikir verdinsə, son günlərdə hətta onun adı Zagreb-in Dinamo komandası ilə adı hallanırdı, amma heç Zagreblərin heç bundan xəbərləri də yoxdur. Amma bizdə artıq belə söhbət dolaşır ki, Legiyanın Dinamo Zagrebi borcu var və borcun yarısını elə Mahir onları verməklə ödəyə bilərlər. Heç belə bir şey yoxdur. Nəhətlə, mən bildiyim qədər Zagreb Dinamosu xarici ölkələrdən o qədər də çox futbolçu gətirir ki, iki mövqəyə gətirir. Onları da sanki bilir ki, bir-iki mövsümdən sonra yaxşı klub. Əksinə, baxın, bütün Avropanı Xorvatiya futbolçuları ilə doldururlar. Yəni, onlar daha çox oyuncuları satırlar, nəinki alırlar. Qeyd etdiyiniz kimi, təhdük hallarda onlar xaricdən oyuncu gətirirlər, hansısa mövqəydə çatışmamazlığı doldurmaq üçün. Və inanmıram ki, Dinamo Zagreb Mahiri öz heyətinə qatsın. Yəni, Xorvatiya çempionatı etiraf eləməli ki, Polşa çempionatına daha səviyyəlidir, daha güclüdür və orada oynamaq daha çətin olar Mahirə. Bəs Mahirin vəkilləri niyə bu qədər əmindir ki, bu mübarizədə onlar qalib gələcəklər? Yəni, hansı aspektə görə? Çünki müqavilə əsasən biz görürük ki, orada elə bir ciddi boşluqlar da yoxdur. Sanki başqa prosesləri ortaya qoyub vəziyyətdən çıxmaq. Mən inanmıram ki, Mahirin vəkilləri qalib gəlsinlər. Yenə deyirəm, qeyd etdiyim kimi, Mahir Legiyaya məxsusdur. Hər iş burada Legiya diktə eləyəcək. Nəinki Mahirin vəkilləri. İnanmıram ki, Mahirin vəkilləri qalib gəlir bu hadisə. Və Legiya qalib gəlsə, sizcə Mahir məcbur olsa ki, yenidən kluba qayıtsın. Bu zaman nələr baş verə bilər? Oxu, nələr baş verəcək, onu o bir Allah bilir. Çox çətin məsələdir. Yəni, hətta işdiyimə görə onlar ona ayrıca bir təhlükəsizliyin qorumaq üçün bir nəfə klubdan can gidən də ayırmağa hazırdırlar. Yəni, proseslərin gedişi çox çətin görsənir mənim üçün. Hər halda Mahir Əmirəliyə uğurlar arzulayaq. Görək onun vəziyyəti necə olacaq və digər bizim legioner futbolçularımız da var ki, məsələn, müəyyən uğursuzluğa düçar olurlar.
götürək elə Namiq Ələsgərovu. Bu futbolcu da Bursa Sporda oynayır. Əslində, müəyyən mənada o da gedəndə özü də ümidlənmişdi, azarkeşlərin də müəyyən ümidi vardı. Amma Bursa Sporda da vəziyyət bir qədər fərqlidir. Tez-tez baş məşqçi dəyişir. Baxmayaraq ki, demək olar, Namiqə əksər hallarda meydana buraxırlar. Amma klub uğursuz oynayır. Klub uğursuz oynayır, amma bunu günahı Namiqdə axtarmaq deyil. Onlar bildiyim qədər Namiqdən razıdırlar. Düzdür, o qədər də meydanda çox görünməsə də, amma ondan razıdırlar ki, düzgün qeyd elədin ki, səhv eləmirəmsə, Namiq gedənlə 2 yoxsa 3 baş məşqçi dəyişib. Yəni, bu qısa müddətdə bu qədər baş məşqçinin dəyişməsi bu klubu adına heç də uğur gətirən bir hal deyil. Nəzərə alsaq ki... Namiq Ələsgərovu biz ehtiyat əvəzcə heyətdə gördük. Nəzərə də alsaq ki, Bursa Sport elə belə klub deyil. Türkiyənin Super Liqində oynamış uzun müddət bir komandadır. Yəni, belə bir komanda tez-tez baş məşqin dəyişməsi təbii ki, futbolçulara da təsir edir. Xüsusən də Namiq kimi yeni futbolçuya. Hər bir məşqçinin öz baxışı var, öz sistemi var. İndi bilmirəm, Namiq maalesef fərqli olaraq bir qədər uğurlu çıxış elədi. Sizcə o da çox qalmayacaq Türkiyədə? Mən inanıram ki, qalacaq. Namiq daha ciddi, özünə daha məsuliyyətlə yanaşan işinə bir futbolçudur. İnanıram ki, Namiq Bursa Sporun heyətində möhkəmlənəcək. Və daha bir futbolçumuz da Vüsal İskəndərli Keçiörən Gücü klubunda oynayır. Amma mövsümün əvvəlində daha tez-tez biz onu meydanda görürük. Son vaxtlar demək olar ki, ümumiyyətlə, heyətə buraxılmıyor. Onun da komandası, səhv eləmirəmsə, 19 komanda arasında 16-cı yerdə gedir. Yəni, komanda uğursuz çıxış edir. Burada da günahı onda salda axtarmaq deyil. Əgər mövsünün əvvəlində o tez-tez çıxış edirdisə, qollar vururdusa, son vaxtlar o da, bilmirəm, görünür, tab gətirə bilmir. Ya psixoloji cəhətdən, ya fiziki cəhətdən hər ikisi... Ümid eləyək ki, hər halda qış fasiləsindən sonra, yəni toplantı keçdikdən sonra hər iki futbolçumuz heyətlə möhkəmlənəcək. Maraqlı vəziyyət yaranıb, ümumiyyətlə, daha bir futbolçumuz karyerasını xaricdə davam etdirə bilər, legioner həyatı yaşaya bilər. Söhbət Turan Manafovdan gedir, kifayət qədər potensialı olan perspektivli bir futbolçudur və son vaxtlar Yunanistanın Volos klubu ilə onun arasında müəyyən danışıqlar var idi. Hətta futbolçu ilə anlaşma da qeyd olunurdu ki, əldə edilib. Sadəcə olaraq, Səbail klubuna məxsus olduğuna görə onu pulsuz da buraxmaq istəmirlər və buna görə transfer bir qədər dolaşıqa düşüb və hazırda elə ölkəmizdə bəzi klublar götürür, elə Qəbələ bugün etiraf elədi ki, onunla danışıqlar aparır. Turan Manafovun vəziyyəti sizcə necə olacaq? Turan Manafov... Ümumiyyətlə, bir klubun belə hallarda futbolçunu buraxmaması... Təbii, o transfer hüququ, yəni o Səbailin futbolçusudur, Səbailin müqaviləsi var, buraxmaya bilər. Amma Yunanistanın aşağı divizyonunda oynamaqdansa, mən hesab edirəm ki, indi uzun müddətə sıradan çıxmış Urfan Abbasovun yerinə, indi hal-hazırda o yer boşdur, o mövqey boşdur. Turan Manafov Qəbələdə çıxışını davam etsə, daha maraqlı olar, mənalı olar. Nəinki, qeyd etdiyim kimi, Yunanistan çempionatı ikinci dəstəsində oynamaq. Təbii ki, Qəbələ bu il iddialıdır. Avrozonya düşmə orundan barizə aparır və Turan da yaxşı formadadır. Etiraf eləməliyik ki, Səbailin heyətində 2-3 yaxşı futbolçu var ki, bu il özünü yaxşı tərəfdən göstərir. Rollardan biri də elə Turandır. Mən düşünürəm ki, Turan Qəbəli ilə anlaşa bilsə, həm o udar, həm Qəbələ komandası udar. Ümumiyyətlə, belə hallarda bizim klublarımız necə davranmalıdır? Məsələn, Səbail pulsuz buraxmalıdır sizcə, yoxsa doğrudan da? Təbii ki, o, belə deyək də, Səbaildə parladı. Hər halda Səbail, onsuz da komandanın büdcəsi çox aşağıdır. Yəqin ki, Qəbələ də onu pulsuz almır ki, yəqin ki, müəyyən bir məbləq ödəniləcək kluba. Amma burada son söz təbii ki, Avtomobil Hacıyevin olacaq. Yəni, düz deyib, klubun nə prezidenti var, nə klub, həmişə demişəm, məqsədi məramı bilinməyən bir klubdur. Gedənlər gedir, amma heç kim gəlmir. Əgər bu çempionatı sonacan çatdırsalar, böyük iş olacaq. Amma gələn mövzündə komandanın taliyyə necə olacaq, bunu da heç kim bilmir. Ona görə də futbolçunu
məhv eləməkdənsə imkan versinlər ki, geçsin Qəbələdə həm komandaya kömək eləsin, həm özü artırsın. Ümumiyyətlə, indiki məqamda elə Səbailin də elə bu mövzu ətrafında darsaq keçilərə də bura qatı aid etmək olar. Bu klublar təlim məşq toplanışını Bakıda keçirmək olar. Düzdür, bəzi sanki legioner futbolçu da axtarırlar, heyəti də gücləndirmək istəyirlər. Amma sanki o günləri bir qədər xatırladır və elə bir şəraitsizlik yaranıb ki, klublarımız təlim məşq toplanışına da, məsələn, Türkiyə gedə bilmirlər. Hazırda Səbailə bilirik ki, Dalga Arenada məşqlərini davam etdirir və hətta çempionat oyunlarını da orada keçirmək istəyir. Bununla bağlı müraciət ünvanlayıb. Bununla bağlı müraciət ünvanlayıblar. Baxın, ən çox oyuncu bu fasilədə gedən elə məhz bu iki komandadandır. Keçlədən və Səbailədən. Yəni, gedənlər var, gələnlər yoxdur. Düzdür, Keçlədən elə köhnə futbolçularlı Franco Floresi yenidən... Yenə eyni transfer siyasəti davam edir. Heyətlər qaytarıb, qatıblar. Amma Səbailədə heç bir nəfər futbolçu belə yoxdur. Məsələn, Elşan Abdullayev getdi, Kamran Ağayev kariyerasını bitirdi, Şahin Zəkiyev gedir. Elşan Abdullayev düzdür, Sumqayıtda mən ümidi hesab edirəm ki, Sumqayıtda yenidən əvvəlki formasını bərpa eləyə biləcək. Çünki Səbailədə ehtiyatda qalırdı uzun müddət. Ondan sonra qocaları oynadırdılar. Amma onun hələ yaşı düzdür, az da deyil. Amma hər halda onun elə bir vaxtıdır ki, o indi oynamalıdır. Və Sumqayıtda mən hesab edirəm ki, yenidən o yaxşı keçmiş formasını bərpa eləyəcək. Çünki o Qarabağda oynayıb, Neftçidə oynayıb. Yaxşı futbolçudur, formasını bərpa eləyə biləcək. O ki, qaldı Kamrana. Kamran, xatırlayırsınız ki, Kamran Səbailə gələndə mən verişlərimizin birində dedim ki, Kamran Səbailə gəlməkdənsə kariyerasını bitirməli idi. Kamran onda kariyerasını bitirməli idi. O gedəndə gərək elə gedəsən ki, səni həmişə ən xoş, ən xoş xatirələrlə xatırlasınlar. Kamran düzdür, Səbailədə uğurlu oyunlar oldu, amma ümumən götürəndə artıq o Kamran deyildi. Və bir də ki, hesab edirəm ki, Kamran belə... Yəni, vaxtı idi mi artıq? Vaxtı idi, əlbəttə vaxtı idi və öz də hesab edirəm ki, o belə qutarmamalı idi kariyerasını. Kamran yığma komandanın niyyətində 80-ə yaxın oyun keçirib və onun üçün hətta bir vida maçı da təşkil eləmək olardı. Yəni, Kamran millinin aparıcı ən qabaqçıl futbolçularından biri olub. Amma... Ən yaxşı halda belə görürük ki, Kamran Ağayevin milli komandada qapçılar üzrə məşqçi işləmək ehtimalı var. Bununla bağlı artıq görüşdü keçib. Amma əvvəlcə, təbii ki, lisenziya almalıdır. Təbii ki, var. Bilsiniz, hər bir yaxşı futbolçu, dahi futbolçu heç də yaxşı məşqçi olmur. Və yaxud da əksinə, ortabab bir futbolçu görürsən ki, sonradan dahi məşqçi olur. Kamran Ağayev yaxşı futbolçudur, amma o demək deyil ki, o elə yaxşı da məşqçi olacaq, elə sabah bunu qoyacaqlar, yığma komandaya qapçılarla işləmək üzrə məşqçi. Yox, müəyyən bir kurs keçməlidir, kateqoriya almalıdır. İndi bildiyim qədər ona söz veriblər, APFA-nın icraçı vice-prezidenti, C kateqoriyasını almaq üçün ona yardım edəcəklərini söz veriblər. Təbii o kurs keçməlidir, baxış stajirovqaları keçməlidir və bundan sonra özü də birdən birə düşünmürəm ki, əsas yığma komandaya ona dəvət eləsinlər. Aşağıdan başlamalıdır. Bu, bizim ümumiyyətlə futbolçularımızın problemi deyək. Kariyerasını qutaran, söhbət Kamrandan getmir. Kariyerasını qutaran futbolçu ancaq yüksək liqada, daha doğrusu Premier Liqada məşqçi işləmək istəyir. Mən isə bilirəm ki, siz aşağıdan başlamalıdır. Bu məşqçi eyni zamanda pedagogdur, müəllimdir. O, özü də öyrədə, özü də öyrənməlidir. Mən xatırlayıram, məsələn, məşhur futbolçular Fyodor Çerinkov, Radionov, Xidiyatulin. Bunlar Spartakın 12-13 yaşlı futbolçuları ilə başladılar məşqçi kimi. Yavaş-yavaş qalxdılar. Tək bir misal kimi mən bunları çəkirəm. Eləcə də bizdə. Yəni, biraz aşağıdan başlamaq lazımdır. Birdən-birə yığma komandada işləmək. Bəli, yenə deyirəm, yaxşı qapçı olub, amma pedagog olmaq, məşqçi olmaq hələ, onu hələ hesab edəm ki, hazır deyil. Bunu gələcək göstərəcək, hər halda ümumiyyətlə Kamran Ağayev fəaliyyətini nə kimi və necə davam etdirəcək. Amma bir məsələ var ki, mən məsələn bilmirəm, bəlkə də siz xatırlayırsınız, bizim nə qədər futbolçularımız olub ki, Azərbaycan futboluna doğrudan da çox böyük xidmətləri deyib, milli komanda səviyyəsində yaxşı oyunlar keçiriblər, amma kariyeralarını elə bitirirlər ki, sanki bu futbolçu heç Azərbaycan futbolunda olmayıb və indi də o dərəcədə xatırlanmırlar.
Biz xaricdə görürük, necə təmtərağla belə futbolçular? Bax, elə belə, onu elə belə demək. Xatırlayırsınız, məsələn, bizim hansı futbolçu üçün vida maçı keçirilsin? Xatırlamıram. Çox təəssüf ki, xatırlamıram. Bax, elə mən bayaq onu deyirdim ki, bəli, bizim tanınmış futbolçularımız karyeralarını qutaranda elə sakitcə gedib, gediblər ki, heç indi də bəzilərin heç çoxu tanımır, bəzilərin haqqında heç məlumat yoxdur ki, haradadılar, nə ilə məşğuldular, əgər özləri çıxıb deməsələr ki, mən də varam. Yəni, bu çox əslində, yalnız Azərbaycan futbolunda müstəqillik qazanandan sonra bir Rəşad Sadıqov oyundan öncə, yığma komandanın hansı xatırlamıram, oyundan öncə onu AFFA prezidenti, mükafatla Şeyxeylə oyunu idi. Bakıda Olimpiya stadionunda onu belə deyək də təmtərağla yola saldılar. Ya bir bu hadisə yadıma gəlir, bir də hakim kimi Asim Xudiyevin yola salınması. Və qalan heç bir halda xatırlamıram ki, hansısa futbolçumuz vida maçı demirəm, heç olmasa belə təmtərağla yola salmaq. Bu, çox pis ənənədir. Bunu mən hesab edirəm ki, bərpa yox, bizdə heç olmayıb bu. Yəni, bunu təşkil edəmək lazımdır. Bu da istəyir, siz digər futbolçulara da... Əlbəttə, müəyyən qədər təsir edir. Gəlin, digər klublarımız, ümumiyyətlə, bütün klublarımız haqqında qısa da olsa danışaq. Məsələn, elə gəlin, əvvəlcə Zirədən başlayaq. Çünki bu komanda artıq Türkiyədə təlimləş toplanışında ilk oyunu da keçirdi. Macaristanın Peç klubu da düzdür. 3-5 hesabı ilə məğlub oldu komanda. Amma bu bir yoxlama oynadı. Bütün futbolçuları demək olar ki, baş məşqçi yoxlayıb. Nə düşünürsünüz? Əvvəlcə Zirə hamıdan tez başladı təlimləş toplantısına. Artıq ayın üçündə onlar səfərləmizə başlamışdı. Belə hamıdan da əvvəl Türkiyəyə yollandılar, Antalya'ya yollandılar və artıq ilk oyunlarını da keçiriblər. Düzdür, 3-5 hesabı ilə məğlub olurlar. Təbii ki, siz belə oyunlarda nəticə önəmli deyil. Əksinə, mən hesab edirəm ki, özündən daha qat-qat güclü rəqiblərlə oynamaq daha xeyirlidir. Nəinki kimsə çıxıb udmaq və özünü tərifləmək ki, filan komandanı udduq, filan komandaya qalib gəldi və gəlib şempionatda da heç nəyə nail ola bilmirlər. Mən xatırlayıram, Neftçi Xabarovsk OYK komandasına 8-1 hesabına məğlub olmuşdu. Və onda hamı düşdü Tərlan Əhmədovun üstünə. Amma gəldi şempionatda komanda 3-cü yer tutdu. Yəni, siz o toplantıda bu cür məğlubiyyətlər... Həmin vaxt ən çox qələbə qazanan komanda. Bəli, bu cür məğlubiyyətlər, yəni o komandanın hansı mövqeylərdəki... Toplanışı yoxlama oyunları da bunun üçündür. Əlbəttə, əlbəttə o zəif yerləri, mövqeyləri, zəif futbolçuları üzə çıxartmaq, bunların üzərində işləyib çempionata hazır olmaq. Yəni deyirəm, yoxsa gedib kimlərisə udub tərbiləməkdənsə, bax bu cür 5 gol bıraxıblar. Rəşad Sadıqov bizim müdafiəçi olub və 5 gol bıraxmaq təbii ki, o artıq bilir ki, müdafiədə nə problemlər var. Amma sevinirici hal 3 gol vurmalarıdır. Yəni, bir oyunda komanda 3 gol vurub və heyətə də baxanda görürsən ki... Biz bugün əslində Zirənin heyətinə baxırıq və görürük ki, hər hissədə fərqli heyətlərlə çıxıblar. Rəqib necə oynayıb, bu barədə tam dəqiq məlumat yoxdur. Amma diqqətimi cəlb eləyən nədir? Yəni, digər klublarımızdan biz transfer xəbərləri, ən azı belə məlumatlar, şayələr, söz söhbətlər eşidirik. Amma Zirə komandası bu mənada sanki passivdir. Sizcə nəyə görə? Passivdir, yəqin ki, məşqçi heyəti hesab eləyir ki, komanda komplekləşib heyət baxımından. Amma deyirdilər, məsələn, bir müdafiəçi lazımdır, bir müdafiəçi lazımdır. Deyirdilər, indi görünür, hələ indi başlayıb toplantı, görünür, yəqin kimisə gözləyirlər və kimi nəsə danışıqlar gedir, ola bilsin ki, olsun, amma hazırda biz görürük ki, elə ötən ilki futbolçulardır. Gələn yoxdur, amma gedən var. Çünki əgər belə qalsa heyət, bu heyətlə və digər klubların gücləndiyi bir halda növbəti dövrələrdə, yəni çempionatın qalan hissəsində Zirədən nəsə gözləmək olar? Təbii ki, çətin olacaq, amma mən yenə deyirəm, biz 5 komandanın 4 yer uğrunda mübarizə aparacağını görəcəyik. Bunu mən hər dəfə deyirəm. Qarabağ, Neftçi, Qəbələ, Zirə və Sabah. Baxmayaraq ki, Sabah bu komandalardan Zirədən 5 geri qalır. Amma Sabahın heyəti belə deyim də sammallı heyətdir. Nəzərə alsaq ki, yeni futbolçuların gələcəyi gözlənilir.
diğer klublara çətin olacaq. Amma zirə yəqin ki, heyətin güclənməsi ilə bağlı yəqin ki, müəyyən addımlar atacaq. Biz indi digər klublar haqqında da danışacağıq, amma qısa bir fasiləmiz var, sonra qayıdacağıq. Tamaşaçılar, mərkəzi xətt verilişinə baxırsınız və biz klublarımızın hazırlıq prosesindən danışırıq və maraqlı transferlər edən yenə də Qarabağ komandasıdır. Rüstəm Əhmədzadədən sonra bir Gürcüstanlı qapçı gəldi. Luka Qugeşaşvili, eyni zamanda Çernomoredən Leandro Andrade, Portugaliyalı Portugaliya. Heyətə qatıldı və hiss olunur ki, Qarabağ komanda güclənir və həm Avroliqanı, Konferans Ligasını, həm də növbəti dövrəni gözləyir və komanda çox iddialıdır. Təbii, komanda çox iddialıdır. Əgər şempionatda komandanın işi yaxşı gedirsə, amma Konferans Ligasında rəqibi olduqca güclü rəqibdir. Marcel çox və bu yaxınlarda Marcelin bir... Onlar da heyəti gücləndirir. Təbii, onlar bir futbolçu öz müsahibəsində bildirdi ki, Qarabağ Avrokuboklarda aç komandadır. Yəni, bu komandadan nə desən gözləmək olar və təbii ki, Qarabağ doğrudan da biz çox şey gözləyirik Qarabağdan və baxın, çox qısa müddətdə yaxşı bir qapçı ilə anlaşa bildilər. 22 yaşı var Qugeşvilinin. Və bundan başqa Portugaliyalı futbolçu, Çernomored, Balqarstan komandasında oynayan Andradiyanı da qeyd etməliyik. Qurban Qurban özü demiş ki, biz haradasa 3 futbolçuya ehtiyacımız var. Artıq onlardan ikisi alınır. Xatırlayırsa, ötən verilişimizdə hələ mən dedim ki, artıq Qugeşvili ilə, mən Polşa mətbuatından izləmişdim ki, artıq ondan müqavilə bağlanıb və indi onu təqdim elədilər. Onlar hələ də Qarabağ axtarışladı, yenə də bir hücumcu səhvələmirəmsə axtarırlar. Danışıqlar gedir, indi nə dərəcədə buna nail olacaqlar bilmirəm. Digər klublarla müqayisədə Qarabağ burada da onlardan fərqlənir. Yəni, əksər seçdiyi futbolçularla 2-3 illik müqavilə imzalayır, yəni gələcəyi də planlaşdırır. Amma digər klublarımız əksəriyyətini görsə elə indi də transfer etdiyi futbolçuları adətən... Yayda alıb qışda satırlar, qışda alıb yayda satırlar. Mən keçən dəfə də dedim, elə bunu Neftçinin timsalında. Yəni Qarabağ həm operativ işləyirlər, həm də çox fəaldırlar. Yəni onların seleksiyası olduqca güclü olur həmişə. Vat Rüstəm Əhmədzadə. Mən hesab edirəm ki, Qarabağa böyük xeyri deyəcək onun. İndi qapçını biz hələ görməmişik və Leonardo Andrade haqqında da çox yüksək fikirdədirlər. Yəni, onların etdiyi seleksiya həmişə çox yaxşı olur, effekt olur. İndi baxın, iç komandadan gedən də yoxdur. Gələnlər var, amma gedənlər yoxdur digər klublardan fərqli olaraq. Sizcə, ümumiyyətlə, Luka Qugeşaşvili, düzü bunu gələcək də göstərəcək, nə kimi xeyir verə bilər komandaya? Və onun qalması davamlı olacaq mı? O, onun özündən asıl olacaq. Əgər Qugeşvili, bax, bu yarım ildə özünü necə göstərəcəksə, təbii ki, kimi səhər yaxşı qapçını bıraxsın, rəqabət yaranacaq Şahruddinlə onun arasında. Necə təsir göstərə bilər? Yəni, rəqabəti utsa Şahruddin, ehtiyatda qalsa, bu zaman milli komandamızın da əsas qapçısıdır. Bilirsiniz, bu barədə Qurban Qurbanov həmişə yaxşı rotasiyalar eləyə bilir. Baxın, Eminə də şans verirdi, Şahruddinə də şans verirdi. Düşünürəm ki, burada da belə olacaq. Yəni, iki eyni səviyyəli qapçı olacaqsa, təbii ki, Şahruddinə üstünlük veriləcək. Yox, əgər Qeşvil ondan güclü olacaqsa, mütləq yəqin ki, Şahruddinə yenə şans veriləcək. Məsələn, bir çox komandalar görmüşük ki, iki eyni səviyyəli qapçı olub, hər oyunda hər dəfə biri deyanır. Yəni, növbəti oyunda başqası deyənir. Ola bilər, yenə deyirəm, biz hələ Qugeşvilini heç görməmişik iş başında. Görəndən sonra nəsə demək olar onun haqqında. Və hazırlıq prosesində də əslində hiss olunur ki, Qarabağ yaranmış bu vəziyyətdə əsl peşəkarcasına yanaşır hər şeyə, amma digər klublarda biz bunu görmürük. Hətta rəqib tapmaqda çətinlik çəkirlər. Yəni, əvvəlcədən oyunların tarixlə planlaşdırılıb, məsələn, Sumqayıtın hələ bir rəqibi bilmir, amma 3 oyun keçirmək istəyir. Bax, o Qugeşvil haqqında danışarkən, baxın, onu Dinamo Tbilisi də istəyirdi, öz heyətinə qatsın. Hətta Çıxadarcı Dinamo Tbilisin baş məhsi müsahibəsində qeyd elədi ki, həm Qugeşvili uddu, həm Qarabağ.
Qugeşvili təbii ki öz ölkəsi üçün lazımlı futbolçudur. Klub səviyyəsində də Qarabağ üçün. Ona görə də o ki qaldı Ümumiyyətlə Qarabağın transfer etdiyi futbolçular hiss olunur ki, yəni Qarabağ sırf özünə uyğun, yəni təkcə Qarabağın maraqlandığı və digər klublarımıza baxın. Bəzi futbolçunun adı çəkiləndə artıq qeyd olunur ki, məsələn, Keşlər, Neftçi, filan klublar sabah bu futbolçuyla maraqlanır. Yəni bu necə olur? Amma mən bilirəm ki, onlar maraqlanıblar, amma o klubdan, yəni israrlı olmadılar. Yəni axıracan getmədilər, amma Qarabağ bu qeyd etdiyimiz kimi onların menecerləri həmişə çox operativ və səviyyəli işləyirlər. Ona görə də öz heyətini onu qata bildilər. Olur belə olur ki, bir futbolçu ilə bir neçə klub maraqlanır və futbolçu da seçim eləyəndə fikirləşir, perspektivi fikirləşir. Düzdür, bəziləri o pulu daha üstün tuturlar. Maresi var ki, gələcək kariyerasını fikirləşib, az məbləğə olsa da gələcək kariyerasını düşünürlər, fikirləşirlər. Və qayıdaq elə o məsələyə, klublarımızın rəqib tapmaqda çətinlik çəkməsi. Bilirsiniz, Qarabağına... Bu mövzunu həm də Sumqayıt haqqında danışırlar. Təbii ki, bax, bilirsiniz, kimlə ki danışırlar gedirsə, həm onlar ilk növbədə baxırlar bu komandanın öz çempionatındakı mövqəyi ilə, tutduğu mövqəyə. Təbii ki, onlar hamısı can atar ki, Qarabağla oynasın, Neftçi ilə oynasın, Qəbəli ilə oynasın. Amma baxırlar ki, Sumqayıt turnir cədvəlinin sonlarındadır. O qədər də onlarla oynamaqdansa daha çox ilə məşq edərik, fikirləşirlər. Amma hər halda fikirləşirəm ki, Sumqayıt yeni baş məşqçinin gəlişindən sonra təbii ki, o çətin vəziyyətdən, çətin durumdan çıxacaqlar. Amma inanmıram ki, hansısa bir yüksək hierarxiyada mübarizə aparsınlar. Ümumiyyətlə, bu necə təsir edə bilər komandaya? Yəni, Bakıda da qalıb, əslində orada əgər yoxlama oyunu keçirmək mümkün olmayacaqsa, təlim məşq toplanışını Bakıda da keçirmək mümkün olacaq. Hələ bilmək olmaz, hələ ola bilsin ki, rəqib sparing tapılacaq. Təbii ki, yəqin ki, Bakıda da öz köhnə dost tanışlarından əlaqələrindən istifadə edib, yəqin ki, rəqib tapacaq. Düşünürəm ki, bu 2 həftəlik təlim məşq toplantısında 3, maksimum 4 oyun keçirmək kifayətdir ki, o komandanın həm çatışmayan cəhətlərini görürsən, üzə çıxardasan, bu kifayət eləyir. Belə olan halda Səbail və Keşli nə etməlidir Bakıda qalaraq? Səbail və Keşli gözləməlidir şempionatın başlamağın və çıxıb meydanda oyunların oynamağı. Təbii ki, bu komandalar, xüsusən də Səbail, mən Səbaildən, yenə deyirəm, heç nə göstərmirəm çempionatın ikinci yarısında. Nəzərə alaq ki, əsas oyunçularından biri çox güman Turan Manafov da komandadan gedəcək. Ola bilsin, getsin. Yəni, heç nə gözləmirəm onlardan. Amma Keşlə, bildiyim qədər fiziki hazırlığı üzrə Braziliyadan məşqçi gətirib. Amma gedənlər o qədərdir ki, komandada Aban, Kamara, Diabi, Nicət Qurbanov, Vazir Salahlı. Bu da sanki bir vəqiqəti görünür, Xəqari mənim. Sanki biz Keşlədə bunu çox görürük. Mövsümün ortasında yenidən qayıda bilərlər. Hələ Mələk Əkibi dağlar ki. Necə ki, Flores qayıtdı. O da hər şey ola bilər. Son Kamaranın özü getdi, qayıtdı. Aban dedi ki, Azərbaycana bir daha qayıtmayacağım, amma adı Sabahla hallanır. Yəni, siz hər şey ola bilər. Futbolçular da elə, onlar axtarırlar, hər də yaxşı komanda var, yaxşı məvacib var, seçim eləyirlər. Qəbələnin əsas hədəflərindən biri sözsüz hücuma meyilli bir futbolçu tapıb heyətə qatmaq idi və Avstriyanın Admira Vaker klubundan Patriki transfer etdilər. Necə dəyərləndirirsiniz? Braziliyalıdır, səhv eləmirəm, səhv Patrik. Admira Vaker elə belə komanda deyil. Avstriya çempionatında oynayan, uzun müddət bunlar da Avrokuboklarda çıxış eləyən bir oynayan, komanda olub və çox çətinliklə də olsa onunla razılığa gələ biliblər. Hesab edir, düşünürəm ki, komandanın hücum mövqeyində çox xeyir verə bilər. Gücləndirəcək hər halda komandanın hücum xəttini, amma gedən Urfanın da yoxluğunu nəzərə almalıyıq. Yəni, müdafiə xəttində Urfanın da uzun bir dəstəradan çıxması. O, elə
Turan Manafov bax elə həmin yerdə oynasa, daha həm özü udar, həm o Qəbələ klubu udar. Ve burada bir esas problem Patrick Robson'la bağlı. Təbii ki, futbolçunun koronavirusa yoluxmasıdır ve təlim məşq toplanışına da bir qədər gec qoşulacaq. Bu adaptasiya problemi yaşaya bilər mi sizcə bu futbolçu sonra? Düşünmürəm yaşasın. Koronavirusa qoy olsun bir həftə, 10 gün. Yani keçəcək, o sonradan onu o boşluğu doldura bilər. Amma adaptasiya məsələsi, mən burada sizinlə razıyam. O adaptasiya üçün bir qədər vaxt lazımdır. O da asılı olacaq məşqçilərin işindən. Necə onu komandaya uyğunlaşdıra biləcəklər. Hər halda indiyə kimi demək olar gələn futbolçular çox tez zamanda uyğunlaşa bilirlər. Uyğunlaşırlar. Bu da müdirə istisna olmayacaq. Hər halda klublarımız hələ ki öz heyətlərini gücləndirməkdə davam edir, təlim məşq toplanışlarını davam etdirirlər, kimisi Türkiyədə, kimisi ölkəmizdə. Uğurlar arzulayaq, ümid edək ki, bu təlim məşq toplanışları uğurlu keçəcək və istədikləri kimi heyəti gücləndirəcəklər. Yeri gəlmişkən Neftçidə də, məsələn, Azər Salahlı və Eddie İsrafilovdan sonra daha bir Braziliyalı gənc futbolçunun gəlməsi gözlənilir və hiss olunur ki, sanki Sabir Bugri'nin bir qədər yerini doldurmaq istəyirlər. Düzdür, həmin futbolçunun bir qədər oyununa da baxdım. Sürətli, texnikal bir futbolçudur, amma nə dərəcədə Neftçiyə xeyir verəcək, bunu gələcək göstərəcək. Yenə də bu dəfə həm yerli futbolçularla heyəti gücləndirirlər, milliləşdirilmiş futbolçu və eyni zamanda biz Braziliyalı futbolçu görürük. Verilişimiz tədricən sona yaxınlaşmaqdadır, Xəqani müəllim. Və mən istərdim, son olaraq biz hakimlerden de danışaq. Eğer bununla bağlı məlumatınız varsa, hakimlerimiz necə hazırlaşırlar? Hakimlerimiz necə hazırlaşırlar? Hakimlerimiz həftənin 5 günün fiziki hazırlıq üzrə məşqlər keçirlər. Fiziki cəhətdən hazırlıqlarını davam etdirirlər. Amma baxın, heç biri bir oyun praktika yoxdur. Praktika olmayan da oxumaqla, bu qaydanı o qədər oxu ki, əzbərlə, ol əzbərçil, amma onu ki, sən meydanda həyata keçirə bilmirsənsə, yəni o praktika yoxdursa, çox çətin olur oyunu idarə eləmək. Bugünə kimi hələ heç bir hakimimiz səfirlərməmsə oyunu idarə eləməyib. İndi deyək ki, fiziki hazırlıq üzrə məşğul olurlar, sonra da nəzəri birliklər üzərində işləyəcəklər. Amma təlim paytaxtda davam edir. Paytaxtda davam edirlər, amma heç bir yerə getmirlər. Çox bilirsiniz, bəzən deyirlər ki, bizə ehtiyac yoxdur təlim məşq toplantısına getmək. Onda belə çıxır ki, digər məşhur ölkələrin hakimləri Antalya'ya gəlirlər, başqa ölkələrdə təlim məşq toplantısı keçirlər. Yəni, onda belə çıxır ki, bunlar hamıdan ağılsız və savasız adamlardırlar da. Yəni, onlar da gəlirlər. Biz Antalya'ya gedəndə 80-ə yaxın hər il oyun idarə edirdik və bilirdik ki, kimin qabında nə var, kimlə nəyin üzərində işləməliyik ki, bu yaxşı hakim olsun. Və indiki o qabaqçıl hakimlər elə o vaxt ki, bizim üzə çıxartdığımız gənc hakimlərdir də. Düz indi onları da yavaş-yavaş küstürürlər, bezikdirirlər futboldan ki, futbol hakimliyi atsınlar. Təlim məşq toplantısı mütləqdir, mütləq lazımdır. Yəni deyirəm, hər ölkənin hakimləri toplantı keçirirlər. Onda belə çıxır ki, Braziliya, Barcelona, Real, bu toplantı onun kimə lazımdır, nəyə lazımdır? Və belə də əlbəttə ki, hakimliyin səviyyəsi də o qədər yüksəlmir. Hər halda onlara da uğurlar arzulayaq və növbəti oyunlarda ümid edək ki, mümkün qədər az səhvlər edəcəklər və nəticəyə təsir etməyəcəklər. Deyilirdi ki, tam istədiyimiz bir çempionat görəcək. Deyilirdi ki, fevraldan var sistemi tətbiq olunacaq. Yadınızdasa mən dedim ki, fevralda heç cür bağlanmayacaq. Mən hələ qorxuram ki, yeni mövsümdə də bu baş tutmayacaq. O çətin, çox çətin prosesdir. Onu elə düz 3 dəfə hakimlərimiz Türkiyədə seminar keçiblər, o varla bağlı. Bəlkə də hazırdırlar, amma o sistemin özünün hələ quraşdırılması prosesi çox uzun çəkir. O ağır bir prosesdir. Hər halda bu seminarlar beynəlxalq arenalarda düzdür, çox da oyunlar idarə etmirlər, amma gələcəkdə onlara lazım ola bilər varlı işləmək, baxmayaraq ki, hələ ölkə çempionatında bu tətbiq olunmur.
Daha bir mərkəzi xətt verilişinin növbəti buraxılışı artıq yekunlaşmaq üzrədir. Mən daimi ekspertimiz Xəqani Məmmədova və eyni zamanda bizi izləyən bütün tamaşaçılara təşəkkürümü bildirmək istəyirəm. Əlbəttə ki, növbəti həftə yenə görüşəcəyik və Azərbaycan futbolunu müzakirə edəcəyik. Hələlik.